Şərq qəzetinin 6-cı səhifəsində maraqlı bir yazı diqqət çəkir. Rusiyanın iflası an məsələsidir və yüzlərlə iri şirkət, minlərlə peşəkar ölkəni tərk eləyir deyə bildirilir yazıda. Qəzetin 6-cı səhifəsində yer alan bu məqalədə Ukrayna prezidenti Volodymyr Zelenskinin Ukrayna-Rusiyayla 10 il müddətinə müharibə aparmağa hazırdır fikrindən çıxış edilir. Bilirsiniz ki, Volodymyr Zelenski açıqlama vermişdi və söyləmişdi ki, biz Rusiyayla 10 il ərzində də müharibə etməyə hazırıq. Amma bundan öncə daha yumuşaq fikirlər səsləndirilirdi. Görünür, Qərbin Ukraynaya dəstək verməsi, silah-sursat verməsi bu müstəvidə Volodymyr Zelenskinin belə açıqlamalar verməsi ilə nəticələnib ki, indiki mərhələdə Ukrayna Rusiyayla müharibəyə hazır olduğunu açıqlayıb. Yer gəlmişən Avropa Komissiyasının rəhbərinin Rusiyada default an məsələsidir fikrinə elə Rusiyanın Təhlükəsizlik Şurasının sədri Mavini Medvedev də bir açıqlama ilə çıxış edib və cavab verib. Onun fikirlərinə görə, əgər Rusiyada default baş verərsə, ilk növbədə əziyyət çəkən Avropa ölkələri olacaq. Elə biz biraz əvvəl bir neçə ölkənin timsalında bu barədə danışdıq. Avropa ölkələrinin hiperinflyasiya, kifayət qədər ərzaq qıtlığı, yanacağın bahalaşması və miqrant problemi gözləyə bilər. Elə qəzetdə də bununla bağlı maraqlı açıqlamalar, şərhlər təqdim olunur. Digər tərəfdən isə Rusiya qeyd olunur ki, müharibədə məğlubiyyətlə üzləşsə belə geri çəkilmək istəmir. Çünki bu həm də onun silah bazarında payının azalması ilə nəticələnə bilər və artıq bir çox regionlarda da gücünün daha da azaldılmasına gətirib çıxara bilər. Bu səbəbdən də Rusiya indiki mərhələdə geriyə addım ata bilmir deyə vurğulanır. Digər tərəfdən isə irəli getdikcə də Ukraynanın silahlanması səbəbindən istədiyi qədər uğur qazana bilmir. Bu məsələ də elə Şərq qəzetinin 6-cı səhifəsində kifayət qədər geniş şəkildə müzakirəyə çıxarılıb.